Salam, xoş gördük hər birinizi. Bu günləri mən çal pomidor və xiyar turşusu hazırlayacağam. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Mənə nə lazımdırsa hamısını hazırlayıb gözlədirəm bir kənarda. İndi isə bir ədəd bançanın içərisini qaynar su ilə yaxalayıb 3-4 diş sarımsaq əlavə edirəm. Bançanın içərisinə şüyüd qurusu, dəfnə yarpağı, 3-4 ədəd qara istiot, 2 ədəd də biber əlavə edəcəm. 3-4 sapda zəfəri əlavə edirəm. Daha sonra isə pomidorları yığmağa başlayacağım içərisinə. Mən pomidorları yığıb bitirdim. İndi isə xiyarları bançaya yığmağa başlayıram. Eyni ilə şüyüd qurusu bançanın içərisinə əlavə edirəm. Amma öncə bançanı qaynar suyun içərisində yumaq lazımdır mütləq. Bançanın içərisinə şüyüd qurusu, dəfnə yarpağı, 3-4 diş sarımsaq, 3-4 ədəd qara istiot, 1 ədəd acı biber, 2 ədəd xirin əlavə edirəm və 3-4 sapda cəfəri əlavə etdikdən sonra xiyarları bıçaqla ortasından yardıqdan sonra bançanın içərisinə düzməyə başlayıram. Xiyarları mümkün qədər bançanın içərisinə sıx yığmaq lazımdır. Ən sonda 2 ədəd xirin yarpağı əlavə edirəm təkrar.
Bançaları yığıp bitirdikten sonra her bançaya 2 yemek kaşığı turşu için olan tuzdan əlavə edirəm. Mənim bançalarım 2 kiloluk bança olduğu için 2 yemek kaşığı tuz əlavə etdim. 3 kiloluk bança olarsa 3 yemek kaşığı tuz əlavə etmək lazımdır. Duzu əlavə edib bitirdim. İndi isə bançaların üzərinə çıxacaq qədər qaynar su əlavə etmək lazımdır. Qeyd edim ki, suyu qaynadıqdan sonra əlavə etmək lazımdır. Yəni qaynar-qaynar əlavə etmək lazımdır suyu. İlıq şəkildə olmamalıdır. Bançaların içerisine su əlavə edib bitirdim. İndi isə böyük bir qazanın içerisinde qaynadıqdan sonra qalın bir çay dəsmalı yerləşdirib bançaları bu qaydada salıb çıxarmaq lazımdır ki, isti suyla təmas edərkən bançalar çatlamasın deyə. Bançaları suyun içerisine yerləşdirdikdən sonra üzərini bağlayıb birləyənlə bançanın içerisinde olan su qaynadıqdan sonra bançaları sudan çıxardacağım. Bançalarımın içerisinde olan su kaynamağa başlayıbdır. Bançanın içerisinde suyun kaynadığını anlamaq için bançanın kənar hissələrindən içərdən iri qabarcıqlar qalxdığını gördüyümüz an bu deməkdir ki, bançanın içərisində su artıq qaynamağa başlayıbdır, qaynayır deməkdir. Bu zaman bançaları sudan çıxarmaq lazımdır. Bançalarımı qaynayan suyun içərisindən çıxardıb, xiyar əlavə etdiyim bançalara 1 yemək qaşığı turşu sirkəsi, yəni uksus əlavə edib, qapaqlarını yaxşı bağlayacağım. Bançalarımın qapağını yaxşı bağladıqdan sonra buxov ədyalının içərisində 3 gün qaranlıq bir otaqda isti saxlamaq lazımdır ki, turşular yaxşı tutsun deyə. Və 3 gün keçdi. Turşum artıq qalın ədyalın içərisindən çıxardım. Gördüyünüz kimi rəngi mükəmməl alınıbdır. Əminəm ki, sizlər də hazırlayacaqsınız. Hazırlayacaq olanlara nüş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub, zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.